Salam değerli izleyicilerim, kanalıma hoş gelmişsiniz. Evvelce'den kanalıma baktığınız için her birinizde teşekkür ederim. Bugün sizler için alt hissesi yanmış, yağ leçeleri olmuş tavaların asan üsulla temizleme kaydasını göstereceğim. Bunun için evvelce kabın içerisine biraz diş pastası dökürüm. Üzerine bir dolu çay kaşığı soda ve eləcə də biraz üzüm sirkəsi töküb karıştırıram. Baxın, belə bir karışım alınır. Qarışımı süngər vasitəsilə tavanın alt hissəsinə çəkirəm. Və beləcə 5-10 dəqiqə saxlayıram. Beş-on dəqiqə keçdikdən sonra baxın, beləcə süngər vasitəsilə təmizləyirəm. Çox rahat, asan üsulla təmizlənir. Digər tavaları da bu qayda ilə təmizləyirəm. Tavanın yağı yaxşıca təmizləndikdən sonra təmiz su ilə yuyuram. Artıq mənim tavalarım tərtəmiz, parlaq oldu. Əgər siz də mənim bu üsulumu, kanalımı bəyəndinizsə, mənə abunə olub dəstək olmağı unutmayın. Sağ olun, görüşərik.